düzen sahelerde biçin aparacak kombayn mexanizatorları için təlimler yekunlaştırılıb. Təlimdə 40 mexanizator iştirak edib. İmtihanlardan uğurla keçmiş 35 mexanizatora sertifikat verilib. Təlimler aprelin 5-dən etibarən Masallı Dövlət Aqrar İnkişaf Mərkəzində yeni taxıl yığan kombaynları idarə edəcək mexanizatorlar üçün ödənişsiz təşkil olunub. Məqsəd Azərbaycana ilk dəfə gətirilən və çətin relyefli sahələrdə biçin aparan yeni nəsil texnikaların mexanizatorlar tərəfindən düzgün idarə edilməsinə nail olmaq, kombaynlara düzgün texniki xidmət, istismar zamanı baş verə biləcək nasazlıqların aradan qaldırılması və təhlükəsizlik qaydalarına düzgün riayət olunması ilə bağlı bilik və bacarıqlarının artırılmasıdır.